Ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Erməni dıxaları bu cür videoları dislayk edir. Ermənistan baş naziri Nikol Paşinyan Azərbaycan prezidenti İlham Əliyevlə yeni sənəd imzalamaq niyyətindədir. Politikam yazır ki, bu məlumatı Daşnak Sükun partiyasının liderlərindən biri olan İşxan Saqatelan paylaşıb. O iddia edib ki, Paşinyan öz planının 25%-ni reallaşdıra bilər. Satqın özünün 6 aylıq planı çərçivəsində Laçının bəzi yaşayış məntəqələrini Qaraunc ərazisindəki 30 hektar ərazini. Tavuşda bir neçə yaşayış məntəqəsini güzəşdə getməyə hazırlaşır. Nikol yaxın zamanlarda şifahi razılaşma əsasında verilən ərazilərin qanunləşməsi üçün yeni sənəd imzalamağa hazırlaşır deyə o bildirib. Qeyd edək ki, Ermənistanla Azərbaycanın sərhədinin müəyyən edilməsi istiqamətində işlər davam edir. Ermənistan torpaqlarımızı işğalda saxladığı müddətdə sərhədləri öz başına irəli çəkməklə Azərbaycan torpaqlarına, o cümlədən Kəlbəcərin qızıl yatağını istismar edib. Hazırda gemi sistemi vasitəsilə, o cümlədən SSRİ dövrünün xəritələri ilə sərhədlər bərpa edilərkən, ermənilərin böyük ölçüdə sərhədlərimizə girdiyi, həmin əraziləri əkib becərdiyi, hətta ev və obyekt tikdiyi üzə çıxır. Azərbaycan ordusu sərhədləri bərpa etdikdə isə Ermənistan müxalifəti bunu həyasızcasına torpaqların hədiyyə edilməsi kimi qələmə verməyə, daxili siyasi mübarizədə istifadə etməyə çalışır. Halbuki sərhədlərin qanunsuz olaraq irəli çəkildiyini Ermənistan EMEA-dakı xəritələrlə erməni alimləri özləri də təsdiqləyirlər. Hatırladaq ki, Azərbaycan prezidenti İlham Əliyevlə Ermənistan baş naziri Nikol Paşinyanın 11 yanvarda Moskvada Rusiya lideri Putinin iştirakı ilə görüşəcəyi haqda məlumat yayılıb.